keçmək baxdığında səbəb xanımların baş məsələ çatılığına bağlı görəndirir, sözü təqdiri baxa bilərsiniz. İki fərqli səbəbdir. Birinci səbəb, tamah xanımda səbəb məsələr, mən daha ayrı görəcəmdir. Amma ikinci səbəb, onunla da uzaldı, bizim üstünlüğümüzdə keçdi, amma təhsil olsun ki, mən nəticə çevirilməliyim. Sonuçta düşünürəm ki, bəlkə də ədalətli nəticəsi bərabər edilir, bərabər ilə babanın başına İstəyirdi ki, bugün qəribə qazanan, xanaqının son qədərlərdə, son 7-8-10 milyon qədərlərimizin qaralara məlub olub, bir baxımdan da inanlı bir qədərlə çıxışıb. Bugün onun gözləri bir istəyirdi ki, xanaq bir çox işlədi, inanlı çıxış edilir, ən vacib olmaq, Bu sırada bazı kentli postlarımız bunlardan da sevdiriyoruz.